Hamınızı salam əziz dostlar. Bugün sizlərlə birlikdə bu videomda kanal tanıtımı eləyəcəm. Bildiyiniz o qədər çox kanal deyil. Məncə 6-7 də kanaldır. Onların ikisi mənimkidir. Qalanlar da dostlarımdır. O kanallara abunə olursanız da çox sevinərəm. İndi isə uzatmayaq videomu başlayaq. Məncə ilk kanalımızla başlayaq. Axtarış yerinə basaq və axtarış yerinə Nice Coffee Gaming 120 lazım. Bir keçin Nice Coffee Gaming yazmaq lazımdır. Sadəcə Nice Coffee yazın və qarşınıza bütün kanallar 3 dənə kanal çıxacaq. Bu 3 dənə kanala abunə olub videolarını like atarsanız da çox sevinərəm. Bunlardan ən yuxarıdakı ən yaxşı kanalımdır. Digərlər isə elə animasiya yad paylaşdığımdır. Digər tanıtımlara keçək o zaman. Hər dostlar, digər tanıtım kanallarımız Lafıçı Prensesliyirim. O aslında kanal deyil, onun ama neyinək. Onsuz da onu hiç axtarış yerini tapmam olmaz. Ama mənim kanalından girə bana abone olabilirsiniz. Digər kanalımız Zəhra Gözəlova. O mənim dostumdur. Yəni sinif yoldaşım desəm daha uyğun olar. Fatimə Cəbrayılova bu kanalın bu cür açmışdır. Əgər buna da abunə olursunuzsa çox sevinərik. Tanıtım, başqa qalan tanıtım kanalları onsuz da gördüyünüz kimi dost kanallardır. Bunu istəyirsə bunları da abunə ola bilərsiniz. Terif gəlməmək üçün onların videoların içində girib göstərmək istəmirəm. Yoxsa terif gələcək, mənim bu videomu görə hesabım bağlana bilər. Ona görə heç bir videonu göstərmirəm. Yəni kanal tanıtımlar bunlardır. Bircə sizdən xahişim budur ki, axtarış yerinə Nice Coffee yazmaqla qarşınıza çıxan bütün kanallara abunə olun və bildirişləri açın. Onda videomuzun sonuna gələk. Əgər bu kanal tanıtımı bəyəndinizsə, kanalıma aşağıdan like atıb abunə olmağı unutmayın. Sağ olun, salamat qalın. It's running.